Hepinizi yeni videomda salamlayıram dostlar. Bu günləri sizlere yeni bir proyekt göstereceğim. Bu proyekt vasitəsilə ister yatırım edərək, istersə yatırımsız bir şəkildə pul qazanıb ödəniş almaq mümkündür. Proyektin ilk şərtlər bölməsi də olacaq. Oradan daxil ola bilərsiniz. Videoya keçmədən əvvəl kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndən hər birinizə çox-çox təşəkkür edirəm. Bir məsələni də nəzərinizə çatdırım ki, bütün videolarımda olduğu kimi bu videomda da heç bir yatırım tövsiyəsi vermirəm. Sadəcə olaraq öz yatırım etdiyim proyektləri sizlərlə birlikdə göstərirəm. Dostlar, görək həqiqətən də bizlərə qazanc verəcəkmi və mən bu saytdan ödəniş, yəni çıxarış edəcəm. Görək bizim balansımıza ödəniş edəcəkmi? Buna görə də minimal şəkildə yatırım edib proyekti yoxlayıram sizlər üçün. Gördüyünüz kimi 3.6 dollar yatırım etmişəm və gündəlik 1.44 dollar belə qazanc vədi verən bir tapşırığı tamamlayaq. Görək görev bölməsi üzərinə klikləyib tamamlamaq bölməsi üzərinə kliklədik və görək hal-hazırda bizim ödənişimizi bizim balansımıza edəcəkmi? Buradan daxil oluruq geri çəkilmək bölməsinə və BEP20 USDT adresi üzərindən çıxarış edəcəyik. Birinci xanaya çıxarış məbləğini, ikinci xanaya çıxarış adresi, üçüncü xanaya isə şifrəmizi daxil edirik. Bütün məlumatları təyin etdikdən sonra onaylamaq bölməsinin üzərinə klikləyirəm. Dostlar, səhifəni yeniləyib yenidən yoxlayırıq. Onaylamaq bölməsinin üzərinə kliklədim və buradan da gördüyünüz kimi başarılı bir şəkildə geri çəkildi. Balansımızdan da pul çıxdı. Ödəniş də 1-3 dəqiqə ərzində bizim balansımıza gəlmiş olacağı qeyd edilib. Görək həqiqətən də ödənişimizi edəcək dostlar. Buradan geri gəlirəm. Ödənişimiz gələnə qədər sizlərə sayt barəsində ətraflı məlumat verim. Hər hansısa bir sual olsun, müştəri xidmətləri vasitəsilə birbaşa olaraq Telegram üzərindən əlaqə saxlaya bilərsiniz dostlar. Burada belə bir yatırım paketləri var. VIP paketi, VIP 2 paketi, hansı ki VIP 2 paketinin qiyməti 8.8 dollardır, gündəlik qazancı 3.52 dollardır. Burada proyektin nə qədər müddət ödəniş edəcəyi bilinmədiyinə görə müəyyən bir risk var. Bu riski də göz önünə almaq istəyən dostlarımız öz riskləri daxilində öz araşdırmalarını edərək yatırım edə bilərlər. Videonun əvvəlində dediyim kimi, bütün videolarımda olduğu kimi bu videomda da heç bir yatırım tövsiyəsi vermirəm dostlar. Yeni şarj et bölməsinin üzərinə klikləyib BEP20 USDT adresi üzərindən komissiyasız bir şəkildə bu adresə ödəniş edə bilərsiniz dostlar. Ödəniş də bir dəqiqə ərzində sizin balansınıza gəlmiş olacaq və VIP paketlərdən öz riskinizə uyğun istifadə edə bilərsiniz. Hal-hazırda bizim ödənişimiz gəldi. Buradan da daxil olaq və başarılı bir şəkildə geri çəkmə bir mesajını aldıq. 1.44 dollar və hal-hazırda görək bizim MEXC birjasına ödənişimiz gəlibmi? Gördüyünüz kimi dostlar, bizim ödənişimiz gəldi. Sayt həqiqətən də ödəmə edir. Kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm dostlar. Sağ olun, salamat qalın.